ee dostlarla oturmuşduq və gözüm təsadüfən sataşdı. Allah eləməsin, Az TV-yə baxacaq qədər vaxtım hövsələm yoxdur. Və <coughs> Az TV-ni mən heç görmürəm də, amma gərək baxaq təbiəti. Gözüm Az TV-yə sataşdı. Gördüm ki, Diriliş Ertuğrul gedir. Və inansızmı, 2 2 dəqiqə elə oturana qədər 2 dəqiqə qulaq misafir oldu və dedim qardaş bu televizoru söndür çünki biz burada otura bilməyəcəyik çünki mən çox əsəbləşəcəm. Ertuğrul serialını, filmini tərcümə ilə verirlər. Tərcümə 0. Dublyaj yox. 0. Yekə bir 0. Aslıbı bununla milyonlarla pul oğurlayır. <laughs> o dublyaj studiyaları Bu mövləzə bağlı mənim çoxlu başqa fikirlərim var və mən zaman-zaman da bu məsələləri müzakirə etmişəm. Siz təsəvvür edə bilirsizmi? Bu ölkədə əzanı qadağan elədilər. Ramiz Mehdiyev səsindən xoşu gəlmir deyə. Belə yayıldı. Belə bilirəm, iddialar belə yayıldı. O zaman Azərbaycanın de-fakto prezidenti də, hakimi də mütləq ki də Ramiz Mehdiyev idi. Və uzun illər əzan səsi bu ölkələdə səslənmirdi. Nədə nədir? Ramiz Mehdiyevin o səsdən xoşu gəlməmiş. Çünki Ramiz Mehdiyev başqa səsdən xoşu gəlir axı. Ramiz Mehdiyev Levon, nə bilim, Galina Kurskaya, nə o, o onların astıvaslarının səsimdən daha çox xoşu gəlir, yəqin ki, insə ayinlərinin. Və o türk filmlərinin seriallarının tərcümə olunması da Əli Həsənovdan gəlir. <coughs> Əli Həsənov, Həsənaz deyib də o deyildi bütün familiyaları götürmək lazımdır. Onun sonunda az olsun. Yəni o məntiqlə Əli Həsənovun familiyası Əli Həsənazdır. Yəni o Əli Həsənazın da siyasəti nəticəsində bütün dövlət televiziyaları Azərbaycan dilini və Azərbaycan dili haqqında qanunu əsas gətirib bütün türk seriallarını, türk filmlərini tərcümə elədilər. İndi Tənilikin filmi gedir. Adamın əti tökülür. Nəyin ki tarixə maraq yarandırır. Tarixdən adamı iyrənməyə gəlir. Çünki o iyrənci səslər, o iyrənci heç bir üsluba, qaydaya nəzarət edə bilməyən əzamlama gəldi, yadına düşdü. Ramiz Mehdiyev bu ölkədə zəni qardağan eləmişdi. Əli Həsanov bu ölkədə dublyaj özünün oğlunun o şamxalın şirkətləri pul qazanmaq üçün türk filmlərini və seriallarını ə, tərcüməyə keçiribdi. Olmamalıdı. <laughs> Türkiyə türkçəsinin tərcümə anlayışı olmamalıdır Azərbaycan dilində. Şu bəyanatnaməsi var. Danışacağı, danışacağam indi Türkiyədən danışacam. Qarabağda baş verən hadisələrdən danışacam. Ey türk bayraqları da o, o zaman e, tərcümə edəndə Əli Həsən ağzın təfəkkürünlə mütləq bayraqlar yazılmamalıdır. Bayraqlar yazılmalıdır. Təsəvvür edirsiniz? Mən deməməli. Mən deməli. Gəlirəm deməməli, gələrəm deməlidir. Bu hansı çürük məntiqlə bu serialları və türkçə olan materialları Türkiyə türkçəsində olan materialları tərcümə eləyirik. Yəni onlar seriallarında qardaş deyir, biz kardeşi tərcümə eləyirik. Yəni təsəvvür eləyin, qardaşı və kardeşi, kardeş yox, qardaş. Qardaş deməlikdə Və belə. Yəni absürd bir şey də olmamalıdır. Lazım olan yerdə dövlətçilik orada qorunmaz ki, zətən Türkiyə ilə Azərbaycan dövlətçiliyinin nə fərqi olur ki, Şuşa bəyannaməsi qəbul olunub, biz artıq bir dövlət, iki millət, bir dövlət, bir millət, iki dövlətdən keçirik, bir millət, bir dövlətə. Orda da artıq bir millət, bir dövlətə də keçid, bir millət, bir ordudandır. Deyilmi? Biz bir millət, bir ordu halında yaşayan toplum. Niyə biz Bu məsələləri tərcümə eləməliyik. Nə üçün tərcümə eləməliyik? Türkiyə türkçəsindən. Mən heç vallahi Qazaqstan türkçəsində, Özbəkistan türkçəsində, Türkmənistan türkçəsində olan filmləri də e, dublyaj etməkdən, tərcümə etməkdən yana deyiləm. Gözəlcə alt yazıyla verilsin, öyrənək də. Türkməni, Özbəyin, Qazağın, Qırğızın dilini öyrənmək lazımdır. Gələcək nəsillər yetişdirmək lazımdır. Turan Birləşmiş Dövlətləri qururuq. Nəylə qururuq Turan birməz Birləşmiş Dövlətlərini? Turan Birləşmiş Dövlətləri Turan Birləşmiş Dövlətlər aramızda rusca danışacağıq, ortaq dilimiz rusca olacaq. Mən onu anlamıram. Ortak dilimiz nə olacaq? Bir türk dili olacaq da ortaq dilimiz. Ya Azərbaycan ağzı olacaq, ya Türkiyə ağzı olacaqlar, düzdürmü? Ama Kırgızistan'da da var, kızı, kızı, e, Kazakistan'da da var, Türkmenistan'da da var, Özbekistan'da da var. <laughs> o da Türk'tü. Dede Korku'da Türkmenler 1300 yıllık geçirdiler ve Dede Korku'da Türkmenler film çektirdiler. Tomris'e biz Tomris ana deyirik, Kazaklar çektirdiler filmleri. Dede Korku'da da biz hiç film zaten elə belə bir yarım yapalak bir film çektirmişik. Ama Türkmenler çeker. Kazaklar danışmışdılar. Ben de bunu buradan Həmişə deyirdim ki, niyə? Niyə axı bu türk dəyərlərində də biz önə düşmürük? Niyə? Bunun hamısını biz eləməliyik də. Bu pul bizdə də var da, elə deyilmi? Yəni biz ortaq türkçəni <coughs> nə ilə yaşatacağıq əziz qardaşlar? Ortaq türkçəmiz birləşmiş türk birləşmiş dövlətlərində nətinə danışacağıq? Hansı ləhcədə danışacağıq? Tərcümə eləyəcək? Əli Həsənalar çıxacaqlar, bizə tərcümə elətdirəcəklər. Ha? Yəni pen sözünü mən demək üçün tərcümə eləyəcəklər. Və biz ortaq ağız gəlişdirməliyik, ortaq dil gəlişdirməliyik, ortaq əlifba olmalıdır. Və ortaq dili eləmək üçün nə olacaq? Qazaqça, Qırğızca, Türkməncə, Özbəkçə, Qaqavudçə, Kırmağız ilə, Kazan ağzı ilə, Başqurt ağzı ilə, ilə Xakass ağzı ilə, Şor ağzı ilə bütün bu dilləri bir yerdə biz ə e, göstərməliyik mənə Kırımdan bir film göstərmişdilər, döndərmişdilər. Kırım Tatarlarının dilində alt yazıyla. Türkcə desən alt yazı idi. Mən ona canımdan həzz alıb baxdım. Çünki bir də baxırsan, bir də, o, o qədər gözəl ifadələr, sözlər var ki, nenəmizin, dedəmizin, babamızın, ulularımızın dilidir da. Yaxşı, biz onda birləşmiş Türk dövlətlərinə, Türk Birləşmiş dövlətlərinə nəyənə gedəcək? Qazaxstandan Qazaxstıq qazaqlarla necə danışacağıq? Biz bu filmləri təqavilə buraxmalıyıq. Bu konsertləri, bu ə, mədəniyyət qastrollarını Sankt-Peterburqa, Moskvaya yox, e, indi ora da olsun, problem yoxdur. Mədəniyyətin sərhəddi dili yoxdur. Yəni biz bu mədəni ə, tədbirləri o qədər çox keçirməliyik ki, dil birləşsin də, ortaq türkçə yaransın da. <coughs> Niyə biz bu tərlilişi, nə bilim quruluşu, nə bilim Osmanlının, nə bilim Alparslanını tərcümə eləməliyik ki. Zaten film bizim ağzımızla çəkilir. Zaten filmdə qardaş deyilir, bacı deyilir. Həzrət Əlidən, şeirlikdən, huddan, sufilikdən, şeirlikdən, daha çox sufilikdən bəhs olunur. Osmanlı zaten bunun üstündə qurulub. Qayı obası zaten bizlərdən gedib. Hətta Mustafa Kemal Atatürk də Qafqaz kökənlidir. Mən həmişə Türklərə Orta danışanda türk karlarımla gülürdüm deyirdim ki vallahi siziz atən hər zaman biz xilas eləmişik <coughs> indi də gərəkitsə gəlib xilas eləyərik. Niyə dedilər? Deyirdim Atatürk Qafqazlıdır. Qafqazdan kimə yetişəcək? Qafqazdan hansı boydan yetişmək olar? Atatürk boylu şəxsiyyət. Gülürdüm deyirdim təbii ki Azərbaycan türklərindən yetişəcək. Yəni bütün bu məsələlər birbaşa mövzumuzla da təhili var, əziz tamaşaçılar. <coughs> Mən üzr istəyirəm. Deməli Türk oğlu Türk maraqlı şeylər yazıb, onları diqqətinizə çatdırmaq istəyirəm. Xocalıda, Xan kəndində nə baş versə də bizim xeyrimizə bir şey deyil. Baş vermir. Xan kəndində baş verənlər vaxtında baş vermişdi. Bizim xeyrimizə xainlər imkan vermədi 44 günlük savaşımızda. Yəni Mən umursuzluğa filana qapılmıram. Bəy, nə də sözüm elə anlaşılmasın. Bu vətənin onun qarşılıqlı sevən oğulları çox olub və olacaq. Amma deməm o ki, başımızda xainlər var ikən bu işlər zordur. Türk xəkimi qardaşımız savaşımızda hər yönü ilə bizim yanımızda oldu, sonadək. Ukrayna savaşında da dünyada Türkiyənin hansı gücdə olduğu göründü. 10 Noyabr vətənə millətə xəyanət aktı idi. Mən o məsələləri Biz onu dəfələrlə müzakirə etmişik. Hasan Öçcəlik Amerika ingilisləri ilə İngiltərə ingilisləri bir-birindən fərqlənirlər. Elxan Dadaşov yazır. O qədər də o qədər üzdə fərqlənə bilərlər, amma Amerika ingilislərinə ilə İngiltərə ingilislərinin də strateji mahiyyətləri birdir. Iinci dünya müharibəsindəyil oldular, ikinci dünya müharibəsində elə oldular. İngiltərə bir müddət Avropa Birliyinə getdi. Avropa Birliyində qala bilmədi. Sonra yenə o Brexit-lə on ordan çıxdı İngilis İngilis hökuməti. <coughs> və indi yenə də Amerika və dünya ağalıq üzərində bir yerdədirlər. Yəni İngiltərə ilə Amerikanın maraqları zaman-zaman bəlkə üst-üstə düşməyə bilər. O da demokratik yapılardan qaynaqlanır, yəni. Amma strateji cəhətdən, geostrateji cəhətdən hər zaman bir yerdədirlər, əziz tamaşaçılar. Mən elə bilirəm. Mənim bildiyim anladığım və uğurduğum o istiqamətdədir. Heç bir zaman Böyük Britaniya imperatorluğundan, heç bir zaman Amerikanın maraqları təsadüc düşməz, düşməz, heç bir zaman. Gücü də Amerika çox güclüdür. İngiltərə o gücün yiyəsi deyil, amma dominantlıqda bunlar ana-bala kimidirlər. Bunlar qardaş-bacı kimidirlər. Bunlar əm oğlu durlar, bəlkə dayı oğlu bibi oğudurlar. Yəni heç bir zaman Amerika ilə İngiltərə, Böyük Britaniya dünya ağalığında heç bir zaman bir-birinin ayağını basmazlar. Baxın, bütün strateji məsələlərdə eyni cəhpədədir. Ukraynada eyni cəhpədədir. Görürsüz, Biden bir şeydir, Joe Biden bir şeydir, amma Joe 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 Johnson, Boris Johnson bir şeydir, amma eyni hədəfə vururlar. Mən bu gün təbii ki, e, çoxlu maraqlı mövzularımız var, əziz tamaşaçılar.